Hörmətli dinləyicilər, biz yenidən sizin suallarınıza cavab prosesinə başlayırıq. Mən indi vaxtınızı çox aparmamaq üçün sizə birinci sualı oxuyum və bu sualı cavablandırım. Hökumət məlumdur ki, neftin qiymətləri qalxmasa heç bir iş görə bilən deyil. Bu artıq aksiomadır. Siz əgər bugün hökumətə rəhbərlik etsəydiniz, nədən başlardınız? İndi mənim bu dediklərim, yəni mən nədən başlardım söylədiklərim, bu hökumət üçün məsləhət olmaya bilər. Çünki mən bu söylədiklərimi demək qat-qat asandır, nəinki onu həyata keçirmək. Yəni, bu dediklərimi mənim həyata keçirlərsə, ola bilər hökumətin vəziyyəti çox-çox ağırlaşsın. Ona görə də bu ancaq mənə aiddir. Yəni, mən bax, bu işləri görərdim. Yəni, hökumət bu işləri görməyə cəhd edəcək, etməyəcək, onu deyə bilmərəm. İlk növbədə mən dövlət orqanlarında işləyənlərin sayını azı 2 dəfə azaldardım. Dövlət orqanları deyəndə, deməli, hökumət, Milli Məclis, məhkəmə bunların hamısını bir yerdə götürəndə bu dövlət orqanlarıdır. Burada işləyənlərin də sayı milyondan artıqdır. Elə üst-üstə götürəndə 500,000-a yaxın hərbidə olanlar var. 250 min nə qədərsə bizdə polisdə işləyən var və s. və s. Mən şəxsən bu dövlət orqanlarında işləyənlərin sayını azı 2 dəfə aşağı salardım. Prezident aparatı və baş nazir. Prezident aparatı və birinci baş nazir bir təşkilat kimi ləğv olunmalıdır. Çünki ölkə prezident ölkəsidir. Daha doğrusu heç prezident ölkəsi deyil. Ölkə praktiki konstitusiyasına görə monarxiyadır. Yəni, özdə mütləq monarxiyadır. Konstitusiyon monarxiya deyil. Ona görə də bu ölkədə baş nazirin olması çox əhəmiyyətsiz bir şeydir. Çünki prezident həm də baş nazirdir. Prezident həm də baş nazirin funksiyasını yerinə yetirməlidir. Çünki baş nazirin elə bir hüququ və məsuliyyəti yoxdur. Bütün hamısı prezidentin üzərindədir. Ona görə bu baş nazirlik ləğv olunmalıdır. Ümumiyyətlə, prezident aparatı ilə baş nazirlik birləşməlidir və azı bu aparatların bircə işçilərinin sayı 3 dəfə aşağı salınmalıdır. Nazirliklər bizdə indi küllü miqdarda saysız hesabsız nazirliklər və komitələr var. O komitələr və nazirliklərin sayı yendirilməlidir. 7 ilə 9 arası. Ondan artıq heç bir nazirlik və s. lazım deyil. Azərbaycan 9 milyon əhalisi və bugün artıq 86,6 min kvadrat kilometr yox, 66 min kvadrat kilometr sahəsi olan Azərbaycanda 50-dən yuxarı icra aparatının olması, ərazi üzrə bu balaca bir sahənin bu şəkildə bölüşdürülməsi lazım olmayan bir şeydir. Ona görə də bu icra başçılarının sayını təcili sürətdə 25-ə salmaq lazımdır. Ən azı, ən çoxu 25-ə salmaq lazımdır. Və bu nəticə məhkəmə sistemində, məhkəmə sisteminin şişirdilib bu məhkəmələrin böyük bir hissəsi sifarişlə iş görən məhkəmələrdir. O sifarişlə iş görmək üçün nəyə görə yüzlərlə məhkəmə olmalıdır? Elə bir iki məhkəmə də kifayətdir ki, sifarişlə bütün işləri görsün. Onsuz da o məhkəmə prosesi aparmır ki. Məhkəmə, sonra bu prokurorluqdur, bu Daxili İşlər Nazirliyində bir o qədər adamın, yəni bir ümumi qayda qanun var. Ölkə əhalisinin maksimum
2 faizi eğer o avtoriter rejimdense 2 faizi polis olabilir. Yani Azerbaycan avtoriter rejimdense 180 bin polis, yani tek polis yok. Polis, Keçmiş Milli Təhlükəsizlik Nazirliği, başka inzibat organları 2 faizden çok olmamalıdır. Ama bizde ne kadardı? Bizde 300 binden çoktu. Yani bunların hamısı elbette ixtisara düşmelidir. İxtisara, ondan başka bunlar ixtisara düşmeyi bir tarafa. Bunlar ixtisara düşmeyiyle yanaşı Azerbaycan'da demeli büdcədə pul olmadığına görə inşaat işleri dayanıbdır. İnşaat işleri dayanıb, deməli inşaat işleri dayanıbsa, oradan yüz minlərlə adam ixtisara düşübdür. Yəni üst-üstə Azərbaycan bu ixtisarları eləyəndə milyondan çox adam işsizlər ordusu yaranır. Yəni bu da çox bir təhlükəli faktordur. Amma bunun qarşısını almaq üçün hökumət təcili surətdə gərək özel biznesi, xüsusilə kiçik və orta biznesi inkişaf etdirmək üçün qətiyyətli addımlar atar. Yəni, kiçik biznesi və orta biznesi inkişaf etdirmək üçün onlar üçün müəyyən bir şərt qoymalıdır. Əgər kiçik biznesdə 5 və ondan artıq adam, işçi işləyirsə, həmin kiçik biznesdə yaxud orta biznesdə 25'ten artık adam çalışırsa, həmin orta biznesler hamısı 5 il müddətində vergiden azad olunmalı. Vergiden azad olmağına yanaşı, bugün bu biznesin inkişafına xüsusi maneçilik törədən inzibatı orqanlar, bu icra başçılarının aparatı vs. Həmin bu biznesləri, həmin bu özəl sektoru, tək özəl sektoru yox, dövlət mülkiyyətini də bu lazımsız yoxlamalar aparmasında xilas eləmək lazımdır onları, bu biznesləri. Yəni bu rüşvət naminə, bu söylədiyim inzibatı orqanlar, ayda bir dəfə, həftədə bir dəfə, nə bilim, yarım ildə bir dəfə heç lazım olmayan bu yoxlamaları aparır, rüşvəti alır və praktiki bu bizneslərin hamısını, özəl sektoru praktiki qeyri-rentabel eləyir. Qeyri-rentabel olan vəziyyətdə kim bu biznesi yaradır? Heç kim yaratmaz. Bu, həmin bu orqanların bu biznesləri nəzarət etməkdən xilas etmək üçün ancaq məhkəmənin qərarı olandan sonra bu orqanların həmin bu özəl sektora yaxud dövlət mülkiyyətinə burnunu soxmağa icazəsi olmalıdır. Məsələ ondadır ki, bizdə məhkəmə sistemi elə qurulub ki, bu məhkəmə sistemi prokurorluğun çevrilib olub bir dənə şöbəsi. Ona görə bu orqanların həmin o məhkəmədən gedib kağız alması ki, yoxlamağa icazə verilir, çox sadə bir məsələdir. Bunun qarşısını almaq üçün, yəni durub Azərbaycanda bu dəqiqə 5 nəfər, 10 nəfər, 15 nəfər belə deyək ki, müstəqil sözün əsl mənasında məhkəmə tapmaq böyük bir problemə çevrilib. Neçə illərdir bu sistemi elə darmadağın eləyiblər ki, tamamilə erroziya olub gedibdir. Onun üçün də bu məsələni həll eləmək üçün xarici məhkəmələrdən, advokatlardan ibarət məhkəmə ekspert komissiyası yaradılmalıdır. Yəni, qərbin və Türkiyənin həmin bu pensiyada olan məhkəmələri yaxud özlərinin arzusundan gəlib işləmək istəyən məhkəmələrinin advokatlarının hesabına
ekspert məhkəmə komissiyası yaradılmalıdır Azərbaycanda. Və bu ekspert məhkəmə komissiyası həmin o məhkəmələrin qəbul etdiyi qərarları yoxlamalıdır. Əgər bu qərarlar qanun çərçivəsində verilməyibsə, əgər orada rüşvətlə verilməsi sübuta yetirsə, onda həmin o məhkəmələr ömürlük həbs cəzasına məruz qalmalıdır, həbs olunmalıdır. Əgər onu sübut eləmək mümkün deyilsə, əbədi sürətdə məhkəmə sistemində yaxud da vəkillik sistemində işləməkdən məhrum edilməlidir. Bu cür ancaq belə yollarla belə deyək ki, cərrahiyyə əməliyyatı yolu ilə orada nələrəsə nail olmaq olar, başqa tür mümkün deyil. Çünki sistem həddən artıq erroziya olubdur. İndi soruşacaqlar ki, pulun olmadığı bu vaxtda bu ekspert komissiyasına haradan pul tapacaqdır? O xaricilər, özü xaricilər hər halda 100-150 min dollar ildə maaşsız gəlib işləməzdir. Mən nəzəri üzə çatdırmaq istəyirəm ki, bu ekspert məhkəmə komissiyasına xərclənəcək pul bugünkü bir icra başçısının bir ildə aldığı rüşvətdən bəlkə iki dəfə azdır. Ona görə bu pul haradan tapılacaq və s. və s. Nağıllar danışmağa dəyməz. İşi görmək lazımdır. İndi ixtisar bu insanlar ixtisar olunur. Bu ixtisar olunandan sonra kifayət qədər vəsait əmələ gəlir. Yəni dövlət büdcəsindən istifadə olunmayan, onun xərclərini azaldan vəsait ortaya çıxır. Bu vəsaiti nə etmək lazımdır? Bu vəsait müəllimlərin, həkimlərin, pensionerlərin, studentlərin təqaüdünə yaxud da maaşlarına əlaqə olunmalıdır. Yəni bu təbəqəni o ölkədə gedən inflyasiya prosesindən qismən müdafiə eləmək lazımdır. Yoxsa bu insanlar addım və addım o aclığın astanasına tərəf gedirlər. Bunu bir qədər yavaşlatmaq lazımdır ki, görüləcək tədbirlərdən gələcək pullar artıq bu dərəyə yuvarlanmağın qarşısını ala bilsin. Və həmin əmələ gəlmiş puldan inşaatda ixtisara düşmüş yaxud başqa sahələrdə ixtisara düşmüş işçilərin, fəhlələrin 6 aylıq əmək haqqı verilməsinə sərf olunmalıdır. Ki 6 ay müddətində bu insanlar yeni iş tapana qədər acından ölməsinlər. Və belə deyək ki, onları dəstəkləmək lazımdır. Çünki sənin günahından onlar gedib atılıb bayra. İndi gərək dəstəklənək. Əsas məsələlərdən biri də təcili sürətdə vacib ərzaq malları, yəni buğda, yağ, ət, süd və bir-birə şeylərdir. Vacib ərzaq mallarını həm kömürlük rüsumundan, həm də ki, daxili bazarda satış vericisindən azad eləmək lazımdır. Bu, həm xaricdən gətirilən import mallara aid olunmalıdır, həm də ölkənin daxilindəki istehsalçıların istehsal elədiyi bu ərzaq mallarına aid olmalıdır. Və bu yolla həmin o vacib ərzaq mallarının qiymətlərini inflyasiyasını zəiflətmək lazımdır. Yəni, cəmaata imkan vermək lazımdır ki,
azından ölməyə yuvarlanmasınlar. Müəyyən qədər yaşamaq şansına malik olsunlar. Kənd təsərrüfatını inkişaf etdirmək əlbəttə prioritet məsələ olmalıdır. Bu yaxınlarda mən gördüm, prezident bir-iki su ambarının açılması mərasimində iştirak edirdi. Əlbəttə bu su ambarları melioriasiya sisteminin Azərbaycanda inkişaf elətdirilməsi kənd təsərrüfatının inkişafı üçün çox böyük əhmiyyət kəsb edən məsələdir. Yəni ki, bu təqdirə layiq hadisədir. Orada əlbəttə prezident yenə bir çıxış elədi, çox növbəti elə çıxışında növbəti elə şey dedi ki, adam çaşıb qaldı ki, bu nə deməkdir. Prezident çıxışında qeyd elədi ki, 2004-cü ildə hələ mən çıxış edəndə, yəni prezident çıxış edəndə dedim ki, bu neft sektoru bir tərəfə qoymaq lazımdır. Biz başqa sektorların inkişafına, xüsusilə kənd təsərrüfatının inkişafına nail olmalıyıq. Çox maraqlıdır. Bu prezident 2004-cü ildə bu sözü deyib, bu çox yaxşı. Bəs onu kim əməl eləməli idi? Bəs nəyə görə ona əməl olunmuyub? Yaxşı, prezident gələk özü özündən orada da soruşardı ki, niyə görə buna əmələ olunmadı o dediyi sözə. Ona görə bu kənd təsərrüfatı ilə məşru olmaq təkcə o meliorasiya sisteminin yaranması ilə düzələn şey deyil. Kənd təsərrüfatının inkişafı üçün ilk növbədə bu kənd təsərrüfatında çalışanlara şərait yaratmaq lazımdır ki, onlar orta və kiçik bizneslər yarada bilsin. Onlara kredit verilməlidir. Deməli, ləvazimat, kənd təsərrüfatı ləvazimatları, nə bilim, texnikası və s. almaq üçün kreditlər verilməlidir. Və bu kredit maksimum 5% ilə, illik 5% ilə verilməlidir. Və yenə deyirəm, həmin bu inzibat orqanları, icra başçılarının onların işlərinə qarışmağa qəti sürətdə imkan vermək olmaz. Və bu mən dediklərimin hamısı elə belə fərmanla, yəni nə ilə həyata keçirilə bilməz. Bunlar hamısı qanun şəklində qəbul olunmalıdır. Və bu qanun qəbul olunmasa, bunlar hamısı müvəqqəti xarakter daşıyacaq. Və kim nəfər necə istəyir, o cürdə bildiyi kimi də eləyəcək. Və bu qanun kimi qəbul olunmalı və bu qanunun həyata keçirilməsinə də o məhkəmələr və o məhkəmələrin üstündə müvəqqəti 5 illiyə dayanan ekspert məhkəmə komissiyası dayanmalıdır. Dayanmalıdır ki, bu qanunlar işləsin. Bu dediyim məsələləri həyata keçirmək çox asan məsələ deyil. Çox, daha doğrusu çox ağır məsələdir. Yəni, bugünkü komanda ilə, hansı ki, böyük bir süfrənin ortasına yaxın oturanlar var, qırağında oturanlar var, səhərdən axşama məddahlıq, yaltaqlıqla məşğul ola-ola xalqın çörəyini, suyunu, varını, dövlətini xımır-xımır yeyənlər bu işi görmək şansına malik deyil. Bunlar artıq o mənəviyyata, o əxlaqa malik deyillər. Bunları yenidən bu yaşda təzədən tərbiyə eləmək, nə isə eləməyə, nə isə bir şey, işi görməyə məcbur eləmək o mümkün olan şey deyil. Yəni, gərək komanda dəyişir. Komanda, hökmən komanda dəyişir. Gərək mən, məsələn, mən olsam, mən bu komandaya 25 yaşından tutmuş, 40 yaşına qədər. Kifayət qədər ağıllı, savadlı, risk eləməyi bacaran, hansı işçi, hansısa bir səbəbdən
görmək istəmirsə və onu izah eləməyi bacarırsa, cəsarəti özünün rəisindən qarşısında cəsarəti yetişə ki, ona desin ki, yox, bunu eləmək olmaz və nə səbəbdən eləmək olmaz. Bu tipli adamlar, o, həm də əsas məsələ, təmiz, namuslu, rüşvət, korrupsiya meyilli olmayan və Azərbaycan xalqına xidmət eləməyi özünün əsas vəzifəsi hesab edənlərdən, gənclərdən və orta nəsildən komanda yaratmaq lazımdır. Burada qorxmaq lazımdır. Həmin o cavan uşaqlardan nazir də qoymaq lazımdır, nazir müavini də qoymaq lazımdır. Xüsusilə bu məhkəmə sistemində bu gəncləri gətirmək lazımdır. Çünki bu yaşlı adamların, mən yenə deyirəm, bunların mənəviyyəti, əxlaqı, yaşlı adamların tövlüklə yox. Mən bu sistemdə işləyən, sistemdə işləyib pul qazanan yaşlı adamları nəzərdə tuturam. Əslində, əksinə, o Azərbaycanda kifayət qədər yaşlı, çox-çox təmiz qeyriyyətli, namuslu insanlar var. Bugünün özü də onlar var. Bugünün özü də onlar hazırdır xalqa xidmət eləsinlər. Mən bu hökumətdə işləyən, məhkəmə sistemində, prokurorluqda işləyənləri nəzərdə tuturam ki, bu insanların mənəviyyəti, əxlaqı tamamilə erroziya olub. Bu yeni komandaya niyə mən cavanları deyirəm? Çünki yaşlı müdürüşlərdən fərqli olaraq cavanlar daha çox risk eləməyə, daima axtarışlı olmağa, yeni istiqamətlər kəşf eləməyə meyillidirlər. Onların bu xarakterindən doğan məsələdir. Və mən sözsüz ki, komandanı bu uşaqlardan, cavanlardan yaradardım. Yəni, 70% heç olmasa mənim yaradacağım komandanın içərisində həmin o dediyim gənclər və orta nəsil olardı. Və sözsüz, bu çox ağır bir prosesdir. Bu prosesi həyata keçirmək faktiki bu inqilabi bir prosesdir. Faktiki bu indiki rejimdən tamamilə üz döndərmək məsələsidir. Yəni yeni bir rejim yaratmaq məsələsidir. Ona görə də mən bu dediklərimi bugünkü hökumət qəbul edər və bu işi həyata keçirə bilər, böyük sual altındadır. Əlbəttə onların iradəsi çatsa və bu işi görmək üçün ağılları, savadları kifayət etsə və sözün əsr naməsində bu xalqa xidmət etmək niyyətində olsalar və bu işi görərlər. Mən bu işləri görərəm Azərbaycan üçün. Əlavə iki sualı birləşdirib bir sual kimi qəbul edirəm və o suala da cavab vermək niyyətindəyəm. Sual belədir. Rəsul müəllim, bugün Azərbaycan qan ağlayır. Vəziyyət çox gərgindir. Hakimiyyət xoşluqla heç bir kompromisə getmir. Adlarını müxalifət qoyanların da əksəriyyəti arxivə gedibdir. Hakimiyyət də iş birliyinə görə. İndi yenə də həmən liderlər düşüblər ortalığa, deyirlər ki, birlik yaradaq. Bu siyasilər 2013-cü ildə Milli Şura tərkibində birləşdilər və sonradan qaçdılar. Cəmil bəylə Əli bəy Milli Şuranı ayaq üstə saxladılar. Milli Şurada lazım gələn vaxtda əsl müxalifət kimi öz gücünü bu hakimiyyətə lazımınca müəyyən dərəcədə göstərdi. İndi bu birlik ola-ola yeni birlik yaratmağın mənası varmı? Əvvəlcədən sizə təşəkkür edirəm. İkinci sualda buna bənzər bir şeydir. Rəsul müəllim, bu rejimin yaradıcılarından birisi sizsiniz. Sonra aranızda nə olub bilmirəm, gəzən şayiələrə də mən uymuram. Necə bilirsiniz, indi Azərbaycanda və xaricdə yaşayan
vətəndaşlarımızdan ölkədə lider olmaq üçün kimin güclü potensialı var? Misal üçün, Əli Kərimli, Cəmil Həsənli, İsa Qəmbər, Rüstəm İbrahimbəyov, Rəsul Qulyev, Eytibar Məmmədov və başqaları. Və necə bilirsiniz, bu dövrdə keçik hökuməti yaradılsa, bu siyasətçilər bir masa arxasında oturub razılaşmalara nail ola biləcəklərmi? Yoxsa bir-birlərini tənqid edəcəklər kreslo uğrunda? Görürsünüz, gördüyünüz kimi bu iki sual bir-birinə çox yaxındır. Ona görə bu suala elə birbaşa hər ikisinə cavab vermək istəyirəm. Bir sual kimi. Birincisi, başlayaq ondan ki, bugün Milli Şura adlandırılan belə bir qurum mövcud deyil. O sadəcə olaraq belə deyək ki, ziyalılar, keçmiş ziyalılar fondundan olan bir sıra adamlar, onların hamısı yox, onların da ancaq bir hissəsi yığışıblar, özlərini Milli Şura adlandırıblar. Onlar artıq heç özlərini ziyalılar fondu da adlandıra bilməzlər, çünki o ziyalılar fondunun da iştirakçılarının heç 40% deyirlər. Milli Şuranı təsis edən partiyaların heç biri Azərbaycan Xalq Cəbhəsindən başqa. O Milli Şura adlandırılan təşkilatda təmsil olunmurlar. Milli Şura faktiki olaraq 2013-cü ilin avqustun 18-dən ləğv olunub getdi. Prezident seçkilərindən sonra isə demək olar ki, tamamilə sübuta yetirdi özünü. Qutardı Milli Şura. Ona görə Milli Şura ayaq üstədir. Milli Şura bu xalq səfəsi ilə bir yerdə müəyyən müqavimət göstərib hökumətə və kifayət qədər müqavimət göstəribdir. Və nəsə bilmirəm, nəticələri var. Mən sözsüz bunların heç birini bilmirəm. Əgər söhbət təşkil olunan, icazə verilmiş mitinglərdən gedirsə, həmin o Milli Şura Xalq Cəbhəsi adlandırılan qurum həmin o mitingləri ilə Azərbaycanda ümumiyyətlə müxalifətin olmadığını birdəfəlik və qətiyyətlə sübuta yetirdilər. Onlar başladı 2000-lik mitinglə icazə verilmiş metronun yanındakı meydanda 2000-dən başlayıb, haradasa 300-400 adamla qurtardılar bu mitinglərini. Mitinglər üçün icazə aldılar 2 saat vaxt, yarım saat gec başladılar, yarım saatda tez qurtardılar, çünki cəmaat orada qalmırdı, hamısı dağılışıb gedirdi bu çıxış edilən müddətdə. Ona görə əksinə mən deyərdim ki, Milli Şura adlanan, ancaq əslində Milli Şura olmayan bu təşkilat Xalq Cəbhəsi ilə bir yerdə 2013-2014-cü illərdə Azərbaycanda müxalifətin olmasını sadəcə olaraq həyata keçirdilər. Və bu gündə onların hansı gücə malik olduğu barəsində nəsə bir fikir söyləmək çox çətindir. Yəni ki, real, praktiki mən bir gücü görmürəm. Onların 2013-cü il prezident seçkilərindən sonra Cəmil müəllimə, cənab prezident, Cəmil müəllim 4-5 ay hər çıxışında mən prezidentim 65% ilə unutmuşam deməsi ilə o 100% mən sizə deyirəm ki, bu xarici aləmdə də böyük bir işraha səbəb oldular. Sözün əsl mənasında. Çünki
hansı 65 faizden söhbət gedə bilər? Əgər elan edirsən ki, bu seçkilər saxtalaşdırılıb və düzgün saymağa heç bir imkan olmuyor topu, onda hansı 65 faizden danışa bilərsən? Əlbəttə ona görə mənim üçün çox qəribə görsənir. Bir tərəfdə, bu biri tərəfdə, ondan çox partiya, həmin o milli şüruya daxil olmuş partiyalarında 70-80 faizi oradadır, bəlkə də 90 faizdir. Nəsə bir böhrandan çıxış yolu, əvrim koalisiyası yaradırlar, ya nə yaradırlar. Bu, həmin bu qurum, hansı ki, belə bir komissiya yaradır, o partiyalar orada birləşiblər. Bu hansı əsasa görə, hansı real nəticələrə görə belə hesab edirsiniz ki, həmin bu Milli Şura adlandırılan, əslində Milli Şura olmayan və bu parçalanmış Xalq Cəbhəsi partiyası birlikdə həmin o onlarla olan partiyanın gücündən güclüdür. Hansı əsasda bunu deyirsiniz, mən başa düşə bilmirəm. Və ümumiyyətlə, bu dediklərimizin fundamentini mən görmürəm, qəti sürətdə. İndi bu hissəsi. İkinci hissəsi, Rəsul müəllim bu rejimin yaradıcılarından birisi sizsiniz. Sonra aranızda nə olub bilmirəm. Gəzən şayələrə də mən uymuram. Necə bilirsiniz, indi Azərbaycanda və xaricdə yaşayan vətəndaşlarımızdan ölkədə lider olmaq üçün kimin gücü potensialı var? Misal üçün, Kərimli, Həsənli, Qəmbər, İbrahim Bey, Quliyev, Məmmədov və s. Və bu siyasətçilər bir masa arxasında oturub keçid hökuməti yarada bilərlər, ya bir yarada bilməzlər, yaxud kresto üzündə uğrunda mübarizədə heç bir şey yaratmayacaqlar. Birincisi, başlayaq ondan ki, mən bu sadaladığınız insanların üçünü yaxşı tanımıram. Əli Kərimli, Cəmil Həsənli, İsa Qəmbər. Daha doğrusu, belə tanıyıram, ancaq onların təşkilatçılıq qabiliyyətinə, bacarıqlarına, nə qədər demokratiyaya meyilli olmaqlarına bələd deyiləm, bilmirəm. Bilmirəm nə səviyyədə. Bu, yəni, 1993-cü ildən bugünə qədər həyatda gördükləri işlər, atdıqları addımlar göstərmir ki, bu insanlar, məsələn, müəyyən bir mənada lider rolunu oynaya bilərlər. Yəni ki, real həyatda, real vəziyyətdə, real momentlərdə bu adamlar özlərini göstərməyiblər belə bir lider kimi. Göstərməsə durub desinlər ki, məsələn, falan vaxt hansısa bir nəticəyə nail olmuşuq. Hətta bizim bir yerdə olduğumuz 2005-ci ildə və 2013-cü ildə də onların atdıqları adımlar tamamilə bizim ümid etdiyimiz uğurları tarmar elədi, tarmar. Yəni biz müəyyən bir uğur qazana bilərdik. Məsələn, bu üç adamın atdığı adımların nəticəsində bu uğurların heç birinə yaxınlaşa da bilmədik. Mən sözsüz həm Rüstəm İbrahim Bey oğlu, həm də ki, İhtibar Məmmədovu tanıyıram, yaş tanıyıram. Rüstəm İbrahim Bey uzun müddət Azərbaycan yerə indiyin özdə Kinematografiyalar İttifaqının sədri işləyib, mavini sonra sədri işləyibdir. İhtibar Məmmədov da partiyanı sıfırdan yaradıb, həm o partiyanı. Milli İstiqlal Partiyasını. Sonra iki dəhə seçkilərdə iştirak edib. Seçkilərdə uğur qazanmayandan sonra və demək olar ki, bu siyasi proseslərdən ayrılıb
İndi nə işlə, hansı bizneslə məşğul olursa deyə bilmərəm. Ancaq hər halda nəsə eləyir, nəsə bir real işlə məşğuldur. Və o kifayət qədər qətiyyətli adamdır. Onu da deyə bilərəm. İndi söhbət ehtimad hökumətindən gedəndə mən başa düşə bilmirəm. Ehtimad hökuməti deyəndə niyə görə siz fikirləşirsiniz ki, bax bu sadaladığınız adamlar orada olmalıdır? Niyə görə fikirləşirsiniz, fikirləşmirsiniz ki, məsələn, həmin o böhrandan çıxış komissiyası yaxud koalisiyası yaradanların içərisində olan partiyaların belə bir fikirləri yoxdur. Yəni ki, onlar düşünür ki, hə, doğrudan da bu insanlar bu ehtimad hökuməti yarada bilər. Onların iştirakı olmadan. Nəyə görə siz belə fikirləşirsiniz, mən anlaya bilmirəm. Nəyə görə siz fikirləşirsiniz ki, həmin bu adamların, sadaladığınız adamların, mən də içində olmalı, bu hörməti, dəstəyi Azərbaycanda, Azərbaycan xalqı arasında daha çoxdur, nəinki, məsələn, o kənarda qalan müxalifət partiyalarının nümayəndələrinin və yaxud hökumətdə olanların, hökumətdə olan şəxslərin, nümayəndələrin hörmətindən, xalqın arasında dəstəyindən. Nəyə görə fikirləşirsiniz ki, çoxdur? Hansı səbəb, hansı bizim gördüyümüz işlər sizə əsas verir ki, məsələn, etimad hökuməti bu insanlardan yaranmalıdır. Etimad hökuməti, başa düşünün, etimad hökuməti elə belə yarana bilməz. Etimad hökuməti yaranır. O vaxt ki, məsələn, parlamentdə seçkilər olur, parlamentdə, yaxud da müəyyən bir seçkilər olur. Və bu seçkilərdə müəyyən səslər qazanır. Bu səslər bir-birinə ya yaxın olur, ya da ki, bir-birindən çox da böyük fərqlənmir. Və o seçilmişlərin əsasında etimad hökuməti yaradılır. Başqa cür mümkün deyil. Başqa cür mümkün ancaq onun adı ehtimad hökumət deyil, onun adı fövqələdə hökumətdir. Yəni, məsələn, tutaq ki, mən yaxud da kimsə gəlir bilmem, zorla, ya qeyri zorsuz, cəmaatın gücü ilə bu kimsə indiki hökuməti göndərir, məcbur edir, göndərir istifaya və müvəqqəti olaraq bir dənə seçkilərin keçirilməsinə qədər bir dənə fövqələdə hökumət yaradır və kimlərsə də ona dəvət edir. Bax, budur. Yoxsa sizin dediyiniz kimi deyil bu etimad hökumətinə. Bu adamlar girər, girməz, kreslo uğrunda vuruşar, vuruşmaz. Mən onları qəti sürətdə deyə bilmərəm. Mən ancaq özüm barəsində deyə bilərəm ki, mən heç vaxt kresloya görə mübarizə aparmanam. Mən ancaq Azərbaycan xalqına xidmət etmək uğrunda mübarizə apararam. Amma kreslo uğrunda yox, qəti. Buyurun.